Ölkə ərazisində havanın dəyişməsi, temperaturun aşağı düşməsi və tozla müşahidə olunan küləkli havanın başlaması bir çox insanlara mənfi təsir edir. Tozlu hava xüsusilə ağciyər xəstəlikləri və dermatoloji problemləri olan insanların səhhətinə mənfi təsir göstərir. Daxili xəstəliklər uzmanı həkim Nurlan Hüseynovun sözlərinə görə, fəsadlar sinədə ağrı və təzyiqlə müşahidə olunur. Adətən ölçüsü 10 mikrondan yuxarı olan tozlar burundakı olan tüklər vasitəsilə qarşısı alınır. Amma onun daha aşağısında olan tozlar ağciyərlərə qədər gedib çıxır və burada ağciyərlərdə həm iltablanmaya, həm də allergik reaksiyonlara səbəb olur. Bu da ki, xronik obstruktiv ağciyər xəstəlikləri, eləcə də astım xəstəliyi olan insanlarda xəstəliyin kəskinləşməsi və ağırlığın artmasına səbəb olur. Eyni zamanda altda yatan, yəni astma xəstələri varsa, bunların da sayının artmasına səbəb olur. Tozlu havadan qorunmaq üçün küçədə olarkən tibbi maskadan istifadə olunması tövsiyə edilir. Ehtiyac olmadığı təqdirdə açıq havaya çıxmamaq lazımdır. Simptomları necə olur? Adətən dəridə qızartı, qaşıntı, eyni zamanda gözə də qızartı, qaşıntı bunlarda rast gəlinir. Ağciyərlərdə isə quru öskürək xüsusilə və boğulma tərzində öskürək daha çox müşahidə olunur. Tozlu havanın sadəcə ağciyərlərə deyil də eyni zamanda dəri və gözə də mənfi təsirləri vardır. Necə qorunmaq lazımdır? Yaxşı olar ki, tibbi maskalardan istifadə olunsun. Toza bağlı konjunktivit hallarını aradan qaldırmaq üçün eynəklərdən istifadə olunması, eləcə də dəridəki dermatit riskini azaltmaq üçün uzun qollu köynəklərdən istifadə olunması məsləhət görülür. Qeyd edək ki, havada müşahidə olunan toz meteoroloji şəraitlə əlaqədar olaraq transsərhəd xarakterlidir və tozun miqdarı normadan 3-10 dəfə çoxdur.